Axın dostlar. Sizə bir sırr aşmaq istəyirəm. Necə Urufa Birləşmiş Ölkələri var. Çindən sonra ilk Urufa Birləşmiş Ölkələri korona tutdular. Bu yana korona Birləşmiş Ölkələri başladı dünyada. Sonra hər kəs tutdu, Türkiyə də tutmurdu. Rusiyaya korona tutmurdu. İngiltərə Cumhurbaşkanı təmsilici olaraq korona tutdu. Bol bol fotoqraf qoydum biləsindən. Bəli, Türk Cumhurbaşkanında. Türküdü İngiltərədə bu. Burada söz var idi, şifrə var idi ki, yəni bu yalandan korona tutub, bu, korona tutmamışdı. Büyük bir yalan idi. Sonra Türkiyə o qədər yubatdı, yubatdı, yubatdı. Ta dediyi pulları istədiyi pulları, istədiyi paranı hər nəyi aldı. Anlaşmanı imzaladı və dünya korona birleşmiş ölkələrinə qatıldı. Ondan daha gec Rusiya daha böyük para aldı ta. Bu korona birleşmiş ölkələrdə qarışsın deyə. İndi bu olaya tərs baxın. Korona deyə bir şey yox, anlaşma var. Milləti qoyun zənn edidilər. Kəsəcəklər bəslənmişi, sağlamlı, qısırdan, qısırı, gebedən ayıracaqlar. Diqqətli olun ey millət. Bu muafiyəyə evet söyləməyin. Goxmayın, korona yoxdur. Dəzən fəqtə olmayın, dəzən fəqtə olmaq xəstəliyə səbəb olur. Faydalı mikroblar ölür. Diqqət verin, diqqət verin. Boğ olan içindən çıxın. Çıxmasanız sizi qorxudub ölümə tərəf sürüşləyəcəklər və fəqirlədəcəklər və daha uyushallaşdıracaqlar sizi. Aklılı olun, aklılı. Dayanın, erşəy olun. Erşəh kimi dayanın. Daha bir sözü söyləyəmirəm.